Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində 5 nəfər saxlanılıb. Onlardan külli miqdarda narkotik vasitə götürülüb. Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olan şəxslərin tutularaq məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti əməliyyat tədbirləri keçirilib. Keçilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyasında şübhəli bilinən rayonun Qazma kənd sakini 52 yaşlı Elman Məmliyev saxlanılıb. Onun kənd ərazisində yaşadığı və baxış keçirilən zaman həyətyanı sahədə yerləşən pomidor yetişdirmək adı ilə inşa etdiyi istixanada diqqət çəkməmək üçün pomidor şitillərinin dibində əkib aqrotexniki qaydada qulluq göstərməklə yetişdirdiyi ümumi çəkisi 25 kilogram 440 gram olan 90 ədəd narkotik tərkibli çətənə bitkiləri və həmin bitki kollarının ətrafında qurutmaq üçün sərdiyi 7 kilogram 185 gram qurudulmamış marihuana aşkar edilərə maddi sübut kimi götürülüb. Pomidor əkmişdim əvvəlcə istixanaya, sonra da aprel ayının 3-ü toxum əkdim. 90 ağac əkmişdim. Sonra gəldi polis vətəndaşları məni tutdular. Polis şöbəsi əməkdaşlarının keçirdikləri digər bir əməliyyat tədbiri nəticəsində narkotik vasitə saxlamaqda şübhəli bilinən Balakən rayon sakinləri Qəhrəman Bayramov və onun idarə etdiyi Xəzər markalı avtomobildə sərnişin qismində yerləşən Mətin Məmmədov, Elvin Borayev və Elxan Əsədov saxlanılıb. Şəxs axtarış zamanı əvvəlki məhkumlar Qəhrəman Bayramov və Elvin Borayevdən narkotik vasitə heroin, Məmmədovdan isə 340 qram qurudulmuş marihuana aşkar edilərək götürülüb. Əvvəllər Cinayət Məcəlləsinin 207.1, 234.1 və 234.2-ci maddələrlə dəfələrlə məhkum olunmuş Bayramov Qəhrəman İlyasoğlu, Borayev Elvin Əlioğlu və Məmmədov Mətin İqbaloğlunun üzərlərində şəxsi axtarış aparılarkən onlar tərəfindən qanunsuz olaraq əldə edilib üzərlərində saxladıqları 2 qram narkotik maddə olan heroin və 340 qram narkotik vasitə qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Həmçinin rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti əməliyyat tədbirləri zamanı rayonun Qazma kənd sakini Məmliyev Elman Məmmədoğlunun yaşadığı evin həyətyanı sahəsinə baxış keçirilərkən həyətindəki istixanada onun tərəfindən qanunsuz olaraq əkilib yetişdirilməklə kultivasiya edilmiş 90 ədəd 28 kilogram çəkidə külli miqdarda narkotik tərkibli çətənə bitkiləri və həmin bitkilərin ətrafında qurudulması üçün sərilmiş 7 kilogram qurudulmamış marihuana aşkar edilərək götürülmüşdür. Şəxs axtarış zamanı əvvəlki məhkumlar Qəhrəman Bayramov və Elvin Borayevdən narkotik vasitə heroin, Mətin Məmmədovdan isə 340 qram qurudulmuş marihuana aşkar edilərək maddi sübut kimi götürülüb. Faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb istintaq aparılır.